Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Bilgəhlə Vişnovkanın arasında, belə deyək, 6 sot torpaq sahəsi sənəd çıxarış, qiymət sotu 12 min manatda tam şəkildə satılır 17-nin 35-ə. Giriş hissəsi. Bax, burada nə olacaq? Bu giriş hissəsini sizlərə təqdim edək, ən azından göstərək sizlərə. Bu torpaq sahəsini göstərək. Gördüyünüz kimi də ki, bax buradan belə deyək, 17-nin 35-ə. Sotu 12 min manatdır. Sənədli çıxarış şəxsi mülkiyyət, yaşayış mərkəzi. Mərkəz də var qardaşım göstərək. Yəni kvadrat bir formada düşəcək də. Kvadrat bir formada, yəni 6 sot getirmək burada mümkündür. Yer olaraq da hündür yerdə də həm havasına görə, həm yerinə görə Məşlağa ilə Bilgəhəl arasında da sənəd qeyd etdiyimiz çıxarışdır. 17-nin 35-ə qiymət 12 min manatdır. Yəqin ki, reallıq olan ev sahibi tərəfindən də endirim olunacaq. Səhifəmizi izlədiyiniz üçün Məşlağa əməkdaşlar və rəhbərlərimizə sizlərdən təşəkkürümüzü bildiririk.